son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Prezident İlham Əliyev uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Redaktor Nöqtazın məlumatına görə sərəncama əsasən uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər fəaliyyət planı təsdiq edilir. Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin bu sərəncamının birinci hissəsi ilə təsdiq edilmiş fəaliyyət planında nəzərdə tutulmuş tədbirlər icrasını əlaqələndirilməlidir. Həmin fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasının gedişi barədə ildə bir dəfə Azərbaycan Respublikasının prezidentinə məlumat verilməlidir. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Xırdalan dairəsində yerləşən dəmir yolu körpüsündə tikinti işləri yekunlaşıb. Bu barədə redaktor Nöqtaza Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib. Məlumatda deyilir ki, artıq körpüdə təhlükəsizliklə bağlı zəruri sınaq tədbirləri görülür. Yaxın günlərdə Bakı-Xırdalan-Sumqayıt istiqamətində qatarların hərəkətinin bərpa edilməsi planlaşdırılır. Dəqiq tarixlə bağlı ictimaiyyətdə ətraflı məlumat veriləcək. Rusiya sülh məramlıları azərbaycanlılara bu və ya başqa əraziyə daxil olmağı qadağan edə bilməz. Axar Nöqtaz xəbər verir ki, bunu Rusiya Federasiyası Şurasının üzvü Frans Klinçeviç Söyüdlü Qızıl Yatağı ilə bağlı məsələni şərh edərkən deyib. Orada bu ərazilərlə bağlı razılaşma var. Provokasiya ilə məşğul olmayın. Açıq yazılıb ki, Rus sülh məramlıları nə etməlidir və inanın ki, onlar etməli olduqlarını edirlər, deyə senator Azərbaycan ordusunun xüsusi təyinatlarının Söyüdlü yatağına girməsinin qarşısını almaq üçün Rusiya sülh məramlılarının heç nə etmədiyi haqqında suala cavab olaraq bildirib. Qeyd edək ki, dünən Azərbaycan ordusunun xüsusi təyinatlıları Söyüdlü qızıl yatağı ərazisinə gələrək erməni hərbi dəstələrinin buradan çıxmasını tələb edirlər. Bu xəbər Ermənistanda böyük səs-küyə səbəb olub. Bunun ardınca Ermənistan rəsmi şəkildə bu yatağın bir hissəsinin həqiqətən Azərbaycan ərazisi olduğunu və hazırda sərhədin demarkasiyasının aparıldığını bildirib. Yeni konstitusiya olanda mən prezident olmayacağam. Axar Nöqtaz xəbər verir ki, bunu Belarus prezidenti Aleksandr Lukashenko deyib. Özüm üçün heç bir konstitusiya düzəltmirəm. Yeni konstitusiyada mən artıq sizinlə prezident kimi işləməyəcəyəm. Ona görə də rahatlaşın, deyə o bildirib. Erməni diasporunun sponsorluq etdiyi Amerikalı jurnalist Patrick Lancaster, Qarabağ və ətraf rayonlarda çəkdiyi təxribat yönümlü süzüklərdə qərəzli mövqeyini ortaya qoyur. Bakı WS Bakı TV-yə istinadən xəbər verir ki, Kəlbəcərdə qədim Xudavənd Alman monastırında olan Lancaster ermənilərin burada son dini mərasimi keçirmələrini lentə alıb. Jurnalist sujetdə məlumatları təhrif edərək Albanlara aid olan monastırı erməni kilsəsi kimi təqdim edib. Ermənilərin bu kimi ucuz yalanlarını artıq dünya ictimaiyyəti qəbul etmir. Fake tarixin əsassız olduğunu söyləməkdən çəkinmir. Rusiyalı politolog Tatiana Poloskova Bakı TV-yə məsələ ilə bağlı müsahibə verərkən, Alban kilsəsini mənimsəməyə cəhd edən erməniləri vəhşi adlandırıb. Bakı Şəhər Baş Polis İdarəsinə yeni rəis təyin edilib. Bakı WS reportu istinadən xəbər verir ki, Daxili İşlər Naziri Vilayət Eyvazovun imzaladığı əmrlə bu vəzifəyə polis polkovniki Əkbər İsmailov təyin olunub. Əkbər İsmailov bu təyinata görə Gəncə Şəhər Baş Polis İdarəsinin rəisi vəzifəsində çalışıb. Qeyd edək ki, bu barədə xəbəri ilk olaraq unikal.org saytı yayıb. Bugün sosial şəbəkələrdə onlayn dərs zamanı dövlət bayrağını təhqir etdiyi üçün universitetdən xaric edilən Bakı Dövlət Universiteti tələbəsi Pərviz Məmmədovla bağlı kampaniya başlanıb. Kampaniya çərçivəsində bəzi şəxslər tələbəyə verilən cəzanın sərt olduğunu, bəziləri isə onun məsuliyyətə cəlb olunmasını tələb edir. Məsələ ilə bağlı Axar Nöqtazı açıqlama verən millət vəkili Fazil Mustafa bildirib ki, tələbə üzr istəyərsə cəzası yüngülləşdirilə bilər.
Dövlət atributlarının qorunması ilə bağlı qanunvericilikdə müddəalar var. Dövlət bayrağımız da bu atributlardan biridir. Bayrağımızı təhqir edənlər məsuliyyətə cəlb olunmalıdır. Hesab edirəm ki, bu şəxsə yaşı az və tələbə olduğu üçün şans verilməlidir. O şərtlə ki, o bayrağımıza qarşı bir daha belə ədəbsiz, tərbiyəsiz davranışlara yol verməyəcəyini bildirsin. Məqsədimiz insanı tam sıradan çıxarmaq, məhv etmək olmamalıdır, islah etməliyik. Ola bilər ki, o hansısa hisslərlə, duyğularla, cahillikdən, nadanlıqdan bu addımı atıb. Bu hərəkətinə görə bir dəfəlik linç etmək doğru olmaz. O insan öz-özünü nüfusdan salıb, bayrağımıza qarşı hörmətsizlik edən ilk növbədə bunu özünə qarşı edir. Əgər o xalqdan üzr istəyərsə, bağışlana bilər. Yaşlı və təcrübəli insan bu cür davranış sərgiləyərdisə, ona qarşı sərt addımların atılmasının tərəfdarı olardım. Amma təcrübəsiz tələbə bu cür davranırsa, günahını və nadanlığını başa düşəcəyi halda ona şans tanımalıyıq. Məsələyə münasibət bildirən hüquqşünas Səməd Vəkilov isə bildirib ki, tələbə ilə bağlı cinayət işi açılarsa, ona 2 ilədək azadlığı məhdudlaşdırılması cəzası verilə bilər. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 324-cü maddəsinə əsasən, dövlət bayrağına və gerbinə qarşı təhqir edici hərəkətlərin edilməsi 2 ilədək azadlığı məhdudlaşdırılması və ya 1 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Hazırda onun haqqında cinayət işinin başlanıb-başlanmaması barədə məlumat yoxdur. Hüquqşünas qeyd edib ki, tələbə barəsində cinayət işi açıldığına və ya təqsiri sübut edildiyinə görə deyil, Bakı Dövlət Universitetinin daxili nizamnaməsinə görə universitetdən xaric edilib. Yəni bu, hələ onun işlətdiyi əmələ hüquqi qiymət verilməsi demək deyil. Diametri 1200 mm olan Mozduq Qaz Məmməd yüksək təzyiqli magistral qaz kəmərində qaz ixrac idarəsi 2 gün ərzində təmir işləri aparacaq. Bu barədə Bakı.ws Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyində məlumat verilib. Bildirilir ki, kəmərin 332 və 335-ci kilometrliyində korroziyaya uğramış 120 metrlik hissəsinin noyabrın 28 və 29-lu tarixlərində mövcud şəbəkəyə birləşdirilməsi planlaşdırılır və bu zaman kəmərdə qazın nəqli müvəqqəti olaraq dayandırılacaq. Bu müddət ərzində Xızı, Şabran, Siyəzən, Qusar, Quba və Xaçmaz rayonlarında həm əhali abonentlərinin, həm də qeyri-yaşayış sahələrinin qaz təchizatında fasilə yaranacaq. Bununla yanaşı Siyəzən quşçuluq fabrikinin qaz təchizatının alternativ mənbə olaraq yaşma Siyəzən qaz kəmərindən təmin edilməsi nəzərdə tutulur. Xaçmaz Regional Qaz İstismarı İdarəsindən verilən məlumata görə Mozduq Qaz Məmməd Magistral Qaz Kəmərinin 339-423-cü kilometrliyində balon hissədə olan ehtiyat təbii qazın həcmi ilə adları çəkilən rayonlardakı həyati əhəmiyyətli obyektlərin müəyyən müddətə təbii qazla təmin olunmasına çalışılacaq.